Deməli 1993-cü ilin yazı, yəni sizin də yaxın keçmişdə yadınızda olar. Azərbaycanda hərbi siyasi vəziyyət çox azınacaqlı vəziyyətə gəlib çatmışdı. Artıq hakimiyyətə olan iqtidar nə ordunu, nə xalqı, yəni etibarını tamamilə itirdiyinə görə idarə edə bilmirdi. Bu vəziyyət, Bakıdakı bu gərginlik artıq bölgələrdə çox böyük sirayət edirdi. Ağcabədi istiqamətində, Ağdam istiqamətində çox gərgin vəziyyət formalaşmışdı. Və həmin ərəfədə artıq xalqın müəyyən təbəqələri, əsasən böyük hissəsi, böyük ciddi cəhdlə artıq Heydər Əliyevin Naxçıvandan Azərbaycana gətirilməsini tələb eləyirdi açıq və gizli formalarda. Yeni Azərbaycan Partiyası artıq həmin ərəfədə formalaşmağa başlamışdı və bu partiyanın formalaşmağı müəyyən ümidlər verirdi. Və bu hal həm ordunun içərisində Azərbaycanın vətənpərvər qüvvələrə, həm də ki xalqın o vətənpərvər hissəsində çox müsbət təsirini göstərirdi. Və bu təbəqə, bu zümrə böyük inamla gözləyirdilər ki, yaxın gələcəkdə, yəni Heydər Əliyevin Respublika qayıdışı bu proseslərin qarşısını alacaqdır. Dağlıq Qarabağda gedən bu azınacaqlı vəziyyət müəyyən qədər öz axarına düşəcəkdir. Ancaq digər əks qüvvələr, daxildə və xaricdə olan əks qüvvələr isə bu halın formalaşmağından həddindən çox narazılıq keçirirdilər. Və narazılıq da ondan ibarət ki, Heydər Əliyevin hakimiyyətə qayıdışı onların bir çox planlarını tamamilə alt-üst edə bilərdi. Buna görə də ermənilər artıq Respublikada yaranmış bu xaosdan maksimum yararlanmağa qərar vermişdir. O ərəfədə Ağcabədi istiqamətində en sayılı bizim hərbi hissə ön döyüş əməliyyatlarını yerinə yetirirdi. Və hərbi hissə üstünlüyü ondan ibarət idi, yığcamıdır və böyük hissəsi yerli özünü müdafiə batalyonlarının bazasında yaradılmışdı. Bu hərbi hissədə əsasən Xocavənd rayonundan olan döyüşçülərin xüsusi yeri vardı. O vaxtı Hüseynov qardaşları deyilən, yəni İlyas Hüseynovdur, Eyvaz Hüseynovdur, İbad Hüseynov bu qardaşların çox böyük xidmətləri olmuşdu həmin ərəfədə. Və həmin batalyonların, yerli özünün batalyonlarının səyi nəticəsində 92-93-cü illərdəki, hansı ki en sayılı həmin hərbi hissə öz dislokasiya yerini bərkitmişdi, pozisiyaları götürmüşdü və indiki dövrə qədər də onlar bir adım da olsun geri çəkilmədilər və hal-hazırda həmin o briqadanın həyata keçirdiyi uğurlu döyüş əməliyyatlarının nəticəsində Dağlıq Qarabağın inzibati ərazisində daxil olan 18 min hektar torpaq bugünkü gün Azərbaycanın nəzarət altındadır, Azərbaycan ordusunun nəzarət altındadır. Həmin ərəfədə artıq Heydər Əliyevin Respublikaya qayıtmaq imkanlarının reallaşması və yaxın gələcədə bu halın gerçəkləşəcəyini artıq ermənilər də çox yaxşı dərk edirdilər. Respublikadakı vəziyyətin kifayət qədər məlumatlı idilər, bunu danmaq olmaz. Ona görə də onlar həmin ərəfədən, Respublikadakı Bakıdakı xaosdan istifadə edərək maksimum nə isə əldə etmək, əlavə torpaqları zəbt etmək, onların əsas qarşısında duran məsələ isə Gəncəbasarı Azərbaycanı ayırmaq və beləliklə Azərbaycanı iflis vəziyyətinə salmaq idi. Və nəhayət ermənilər heç kəsin ağlına gəlmədiyi en sayılı hərbi hissənin istiqamətindən, yəni Ağcabədi istiqamətindən bu məsələni gerçəkləşdirməyi planlaşdırdılar və bu artıq bu plan haqqında bir neçə mənbədən, o vaxt hərbi keşfiyyat vardı, MTM vardı, Daxili İşlər Nazirliyinin müəyyən qurumları vardı, hərbi keşfiyyat vardı ki, bunlardan müxtəlif distansiyalarda artıq məlumatlar daxil olurdu ki, Dağlıq Qarabağ arasında çox böyük irmiqyaslı hücum planı hazırlanır. Və bu əməliyyatın hazırlanmasına artıq dünya səviyyəli terrorist Qarabağda bir çox cinayətlər törətmiş, Xocalı hadisəsini törətmiş, Qaradağlı hadisəsini törətmiş, Əli Azərbaycan xalqının qanına batmış, Monte Melkonyan, Abo ləqəbli Monte Melkonyan cəlb edilibdir. O artıq Zori Balayan, Sərkisyan və s. erməni liderlər tərəfindən qəbul olunub, onlarla bir yerdə çəkilişləri olubdur, bunlar hansı ki, mümkün internet saytlarında təqdim olunur, göstərilir. Və onu bütün erməni xalqı, bütün erməni separatizmi özlərinin lideri, özlərinin milli qəhrəman kimi qəbul edirdilər. Və bu şəxsi təyin etdilər Xocavənd istiqamətində istiqamət üzrə hərbi komandan. Və həmin ərazidə olan bütün digər qurumlar tabi edildi həmin vaxt Abu ləqəbli Monte Melkonyana. Və hadisənin bu cür gerçəkləşməsi, formalaşması həmin istiqamətdə erməni ordusunun ciddi formada nizam intizam möhkəmlənməsinə, hücum planlarının hazırlanmasına böyük önəm verilirdi. Bura əlavə texnikalar cəlb olunurdu, əlavə canlı qüvvələr cəlb olunurdu və artıq bizim hamımızda məlumatlar vardı ki, çox güclü bir hücum nəticəsində artıq ermənilər bu planı reallaşdıra biləcəklər.
Ağzəbədi rayonunun süqutu və Taxta Körpü deyilən Zərdab Körpüsünün ələ keçirilməsi dövlətin qərb bölgəsi ilə Gəncəbasarın Bakıdan ayrılmasına və beləliklə bütün Gəncəbasar bölgəsinin azınacaqlı duruma düşməsinə və ermənilərin demək olar ki, müharibədə qalibiyyətinə gətirib çıxarda bilən amilə çevrilə bilərdi. Və bu vaxt artıq bu məlumatlar üst-üstə qoyuldu, dəfələrlə analiz olundu və belə qərara gəlindi ki, nəysə artıq mən sizə səmimi deyim ki, Bakıdan hansısa köməyin gözlənilməsi müşkül məsələ idi. Çünki Bakıdakı mərkəzi qurum öz problemləri ilə məşğul idi, çətinliklər var idi, hakimiyyət böhranı gedirdi. Ona görə də hərbi isə öz gücü imkanları daxilində məsələni həll etməyə qarşısında qoydu. Hərbi hissədə isə İbad Hüseynovun rəhbəri etdiyi taqım, kəşfiyyat taqımı xüsusi önəm daşıyırdı. Yəni bu taqımın xidmətləri tək bu axırıncı əməliyyatla, hansı ki biz barəsində söhbətlər aparaq, bu əməliyyatla bağlı deyil, onlarla bəlkə də yüzlərlə belə əməliyyatlar olubdur. Yəni İbad Hüseynovun qəhrəmanlığı bütün dildən dilə düşmüşdü. Həmin dövrdə bütün korpus, 2-ci ordu korpusunda hər kəs bilirdi ki, Xocavənd istiqamətində olan kəşfiyyat taqımı istənilən tapşırığı müvəffəqiyyətlə qüsursuz və vaxtında yerinə yetirməyə qadirdir. Və onların dəfələrlə erməni postlarını darmadağ etməsi, dəfələrlə dil gətirmələri, dəfələrlə erməni kərbanlarının qarşısını kəsmələri, yəni təxribat hadisələrini törətmələri düşmənin arxasında bunlar adi bir hala çevrilmişdi. Və bizdə də hamımızda əminlik vardı ki, artıq bu əməliyyatın həyata keçirilməsi, artıq Dağlıq Qarabağın ərazisində, Xocavənd rayonu ərazisindəki hərbi durum barədə səhv məlumatları ancaq İbad Hüseynovun rəhbəri etdiyi qurum bizə gətirə bilər. Ona görə də komandirlərlə məsləhət olundu, məsələlər müzakirə edildi və kəşfiyyat taburunun xüsusi tapşırıqla həmin əraziyə göndərilməsi planlaşdırıldı. Və kəşfiyyat taburunun komandiri İbad Hüseynov, onun rəhmətli qardaşı batalyon komandiri İlyas Hüseynov iştirakı ilə dəvət olundu, onlara əməliyyat komandirlər tərəfindən döyüş tapşırığı verildi və tapşırıq bundan ibarət oldu ki, bir nömrəli tapşırıq toplanmış qrupovkanın bütün dislokasiya yerləri haqqında səhih məlumatların əldə edilməsi, düşmənin canlı qüvvəsi, hərbi texnikası, bazaları haqqında məlumatların əldə olunması, xüsusilə artilleriya qurğularının yerlərinin müəyyən edilməsi və eyni zamanda artıq oraya yeni təyin gətirilmiş ordu komandanlığının, xüsusilə ABO-nun kimliyi, onun haqqında məlumatların öyrənilməsi və imkan olarsa, əgər kəşfiyyat taburu bu vəzifəni yerinə yetirə bilərsə, imkan daxilində rəhbərliyin məhv edilməsi. Bu tapşırıqlar verildi və iyun ayının 93-cü ilin iyun ayının 10-da həmin taqım Muğanlı istiqamətinə yola salındı. Həmin ərəfədə müxtəlif qurumların radiotutum cihazları bölgədə fəaliyyət göstərirdi və bu xəttlərdən də müəyyən məlumatlar alınırdı, kəşfiyyat məlumatları əldə edilirdi və artıq ermənilərin hücumu yaxın günlərdə reallaşdırması müəyyən edilmişdi. Bu baxımdan da en sayılı hərbi hissədə maksimum qüvvələrini artıq cəmləmişdilər, yəni müdafiəni təmin etmək üçün, yəni bütün qüvvələr səfərbər edilmişdi. Və bu hadisədən sonra ayın 12-sində radiotutum qurğularından çox müəmmalı məlumatların keçməsi, Ermənistan tərəfdə başa düşülməz bir ajotajın, bir qarşılığın ixtişaşının əmələ gəlməsi müzakirə deməli efirdən qeyd edildi, əldə edildi, müxtəlif mənbələrdən əldə edildi və hücum planlarının haradasa hansı səbəbdənsə dayandırılması haqqında söhbətlər gedirdi, hərflər arasında bir-birini ittiham etmək, onların komandirlərinin yerli özünü müdafiə batalyonları tərəfindən, rəhbərlər tərəfindən öldürülməsi haqqında söhbətlər gedirdi, yəni bir-birini təqsib edən və nəhayət 12-si axşam 13-ü artıq bir məlum oldu ki, ABO adlı komandir məhv edilibdi və öldürülübdü faciəli formada və bu hal bütün Ermənistanın həmin hissədə toplanmış bu hərbi birləşməsinin demək olar ki, tamamilə başsız qalması vəziyyətini yaratdı. Və 13-cü gün artıq kəşfiyyat taburu 12 nəfərdən ibarət hansı ki getmişdilər, sağ salamat geri qayıtdılar və açığı onlar geri qayıdarkən mən orada olmamışdım, ancaq komandirlər vardı, Mamed Rəhəmov. Mən onunla əlaqə saxladım, dedi ki, çox böyük sürprizlə uşaqlar qayıdıblar və çox gözəl nəticə var, görüşək. Mən digər yoldaşlarla birlikdə hərbi hissəyə getdim və məlum oldu ki, İbad Hüseynov deməli əvvəlcə birinci tapşırığı çox yüksək bir müvəffəqiyyətlə həyata keçiribdi.
Ermənilərin hərbi hissədə, bütün hərbi hissəsi haqqında konkret olaraq informasiyalar əldə olunubdur, koordinatlar müəyyən edilibdir, məsafələr ölçülübdür. Yəni artilleriya qurğularının yerləri, zirehli texnikaların yerləri və çox qiymətli kəşfiyyat məlumatları onlar da artıq əldə ediblər. Və bundan sonra isə məlum oldu ki, Monte Melkonyan, ABO, deməli orada müəyyən edilib kəşfiyyat qrupu tərəfindən və İbad Hüseynov onunla təhbətək müəyyən edib yerin, təhbətək üzbəyə çıxıb, düşməni məhv eləyib və həmin şəxsin məhv edilməsini təsdiq edən bir neçə əşyayı dəlili özü ilə gətirmişdi. Yəni şəxsən mən özüm onun şahid olmuşam. Deməli terroristin üzərində olan onun həyat yoldaşı adı qeyd yoldaşının adı qeyd edilmiş qələmi gətirmişdi. Onun bıçağını gətirmişdi və bədəninin iki hissəsini gətirmişdi ki, onlarla həqiqətən həmin o bədənindən ayrılmış hissələr şəxsin həqiqətən abı olduğunu konkret olaraq təsdiq edir və bugünkü gündə təsdiq edir. Eyni zamanda artıq radiotutum cihazlarında bu fakt %100 öz təsdiqini tapdı ki, artıq Azərbaycan spesnazı deyirlər ermənilər, Azərbaycan spesnazı tərəfindən ABO öldürülüb, onu faciəli formada öldürülüb. Mən burada detalları açıqlamaq istəmirəm, ancaq bütün hər kəsə məlumdur ki, bu hansı formada qətlə yetirilibdir. Və bu hadisədən sonra, deməli, en saylı hərbi hissə əks hücum, əks artilleriya hücumu deyək, əsasən. Güclü artilleriya hücumu ilə, deməli ermənilərin həmin ərazidə olan bütün nöqtələrini demək olar ki, sıradan çıxartdılar və komandanın, erməni komandanının belə faciəli formada və acınacaqlı formada məhv edilməsi hər bir erməni əsgərinin ürəyində böyük xof yaratdı. Və bu hücumun qarşısı demək olar ki, artıq orada ermənilər hücum haqqında yox, artıq müdafiə haqqında fikirləşməyə başladılar. Baş vermiş hadisə çox böyük ictimai-siyasi əhəmiyyət kəsb eləyir. Yəni, İbad Hüseynovun Yəni, mən çıxışımın əvvəlində qeyd elədim, hərbi xidmət dövründə həyata keçirdiyi əməliyyatlardan onlarla bu cür əməliyyatlar olub, kəşfiyyat əməliyyatlar olubdur. Bu da İbad Hüseynovun həyata keçirdiyi adi bir əməliyyatlardan biridir. Ancaq bu əməliyyatın nəticəsində həmin hücumun qarşısının alınması demək olar ki, Azərbaycanın qərb bölgəsinin bölünməsinin qarşısını alan faktora çevrildi. Çünki en saylı hərbi hissə, çox yüksək döyüş qabiliyyətdə malik olsa da, onun həmin böyük irmiqyası hücumun qarşısını almaq iqtidarında döyüldü. Və əgər hücum olsaydı və həmin ərəfədə Ağdamda çox ağır döyüşlər gedirdi, Beyləqan istiqamətində çox ağır döyüşlər gedirdi, Morovda böyük ağır döyüşlər gedirdi, Azərbaycan Milli Ordusunun bütün qüvvələri demək olar səpələmək formadaydı. Və vahid mərkəzin idarə olunma demək olar ki, çox aşağı səviyyədə idi. Əgər bu hücum reallaşsaydı, böyük ehtimalla Ağcabəd rayonu işğal olunacaqdı və bununla da Gəncəbasar bölgəsi tamamilə mühasirə vəziyyətində düşəcəkdi. 1994-cü il aprelin 10-da Heydər Əliyev hərbi hissədə olanda orada İbad Hüseynov haqqında məruz olunub. Siz orada olmuşsunuz? Bəli, 1994-cü ilin aprel ayında rəhməti Ulu Öndər bölgəyə səfərlər edirdi. Həmin ərəfədə konkret olaraq İlyas Hüseynov batalyonda oldu və orada sözsüz ki, bütün iştirak edənlər içərisində, yəni digər hüquq mühafizə orqanları kimi biz də iştirak edirdik və konkret olaraq orada hərbi hissənin döyüş əməliyyatları haqqında prezidentə konkret məlumatlar verildi hərbi hissənin komandanlığı tərəfindən və orada Heydər Əliyev bu hərbi hissənin dislokasiya yerinin bugünkü nə qədər Dağlıq Qarabağın inzibati ərazisində qalmasını çox yüksək qiymətləndirdi və buna görə öz təşəkkürünü bildirdi və həmin görüşdən sonra bəzi pressadan kənarda olan bəzi məsələlərin müzakirəsi məqsədi ilə hərbi hissənin komandalığı rəhmətli prezidentlə bir daha görüş onların yaxın məsafədən söhbətləri oldu və orada konkret olaraq mən sizə söylədim bu əməliyyat haqqında rəhmətli Ulu Öndərə ətraflı məruz olundu və Məhəmməd Rəfi müəllim bu vaxtda bizim müdafiə nazirimiz idi və məruza bitdikdən sonra hərbi hissənin komandiri məruza etdi. Məruza bitdikdən sonra rəhmətli Ulu Öndər konkret olaraq göstəriş verdi. O Azərbaycanın milli qəhrəmanıdır, təqdimatını göndərib.